Sabunçu rayonu Romanı Savxoz qəsəbəsində. Əsas yola 163 nömrəli marşrut dayanacağından 30 metr məsafədə. Astanovkadan və 3-cü evdir küçədə. Mərkəzi kanalizasiya bu avtobus 163 nömrəli marşrut düz bu evin qarşısından keçir, yaxınlığından. Tam yaxınlığından keçir. Gördüyünüz kimi. 3 otaqdan ibarətdir. 2 sot torpaqda inşa olunub. Bax, qazı, suyu, işığı hər biri. Hamısı tam hazır vəziyyətdə, su sahəsi belə var. Sənəd kupçadır. Belə bir gözəl həyətimiz, həyətdə manqallısı, zabor məsafəsi, fundamenti, təməli betondur, yəni qupquru yerdir, asfalt küçə gördüyünüz kimi. Suyu, qazı, işığı günü 24 saatdır. Hidrofon motorsuz, bax, su hidrofon motorsuz işləyir. Bax, yerdən belə qəşəng kürsülü, hündür padvalı. Bütün otaqlarda keçidi var. Toluna qədər verilib. Koridor sistemlidir, üç otaqdan ibarətdir dəyərli izləyicilərimiz. Ətrafı tam yaşayışdır. Qoşadaşdır, kombi xətləri hamısı çəkilib. Sənəd bir daha təkrar edirəm ki, kupçadır. Evdə təmir işləri yekunlaşıb, müəyyən təmizlik işləri qalıb. Onlar da inşallah Allahın köməyi ilə səliqə səhmənə salıb təhvil verəcəyik. Bir də primuslar qalıb. Və burada solda bizim belə bir yataq otağımızdır. Ümumiyyətlə çöldən çölə 100 kvadrat ev. Burada belə bir ikinci yataq otağımızdır. Burada hamam sanitar qoşaqdır. Pol təzə laklanıb, otaqlara keçmirəm. Burada belə bir geniş mətbəximiz var. Otaq boyda bir mətbəxi var. Otağa bərabər bir mətbəx. Burada isə qəşəng belə bir qonaq otağımızdır. Bir dənə qalıb plintusları, bir iki xırda paraşütlər qalıb. Qiymət 85 milyon satışa çıxıb. Real alıcılar gəlsin, endirim olunacaq. Sənəd kupçadır. Dəyərli izləyicilərimiz, 85 mindən də endirim olunacaq.